Ha buradan ayak kesli. Buradan kesli. Diğer üçün üçüncü grupsan. Ha bu tezden ayak gidecek burada. Ha o apre dövüşlerinde aldılar. Bütün gaziler gazi, 10 tane gaziden 9'u gaziliğini aldı. Dediler ki Necmeti Sadıqov ermənim, nənəsi ermənidir, babası ermənidir. Ay kardeş, başa düşürəm. Onun şəxsi problemi. Kimsə kimiz ailəsi geyilə bilməz, müqayisə elə bilməz, müdafiə elə bilməz. Sadəcə o vaxtı deyirlər ermənidir, yəni başa düşürəm. Apreyə döyüşdəndə 10 tane qazi var, 8-i veteranlığını aldı. İndi niyəsə, indi sənə təzə Azərbaycanlıdır, Qazaxdandır, Şıxıldandır, Kərəmbəliyim. Gəlsinlər açısın, deyilsin ki, bir dənə kimisə əməkdaşını göndərsin ki, burada qazilər, veteranlar hansı problem edir? Gəlin də, gəlin, göndərsin də bir nəfər. Ha, bir nəfər çıxan yoxdur bizim qabağımıza. Mən 3 aydır gəlib gedirəm bura, 3 aydır. Gəlib gedirəm bura mən. Hər gündə 15 manat pul verirəm taksiyə. Gəlməyə 15, getməyə 12. Nə qədər problem olar? Biz hələ belə dövlətdə yaşamayacaq. Allah haqqı. Polkov belə dövlətdə yaşamamış. Bax belə şeyləri görürüm. Ha bezmiş Allah. Ha gəlin nənə gedin şey gətirin nənə. Ha Paşinyanı gətirin gətirin. Bəlkə o idarə elədən o torpaqları qaytardı. Ha gəlirsən, müdafiə nazirinin qabağına, gələn kimi poç patron sahib dur aparır. Ay niyə, nəyə görə? 91 müharibəsində Qarabağımız verildi, düzdürmü? Orada bir dənə qəlpə yarası alan belə qaziliyini alır, bu dəqiqənin özündə sən olsun, yenə də hörmət edin, poç patronlar. Polis sənə, hava ki, insanın bir nöqtəsi, onun nöqtəsi adında adam özünü doğur, qadir özünü doğurur. Ha qadir, qadir kimi oğlan, döyüşən oğlan ha, özdən müddətdən artıqdır. 13-3 dənə qəlpəsi var. Bu dəqiqə qoşu qalı yani. Mən nə qədər mənim pulum yoxdur 5 manat. Mən o qardaş dediyim onun yanına gedim mən. Biz məğlub olduq. Verin daha haqqımızı. Biz məğlub olduq ki bizə bu qədər hörmətsizlik olur. 91-də İsmailov Ermənistan, Ermənistan. Biz 44 gün ərzində o gözəlliyi həsrətə son qoyan insanlar bizə bu hörmətsizlik eləməli deyirlər. Vallah billah eləməli deyirlər. Quran haqqı eləməli deyirlər. Biz şəhidimizin 91-dən üzü belə şəhid olan şəhidlərimizin qanını yerdə qoymayan oğlanları. İndi gəlib bizə burada deyirlər ki, gah iyulda veriləcək, gah nə bilim. 2 dənə adlı siyahı tutmuşuq, biri 74 gün ərzində, biri ilin axırına kimi. Nazirliyin qəbulunda oldunuz hal-hazırda? Mən Papalində həkimlərdən keçmişəm. Papalindəki həkim mənə deyir ki, nə olub ki, heç nəyin yoxdur ki. Deyirəm, qəlpə yarası almışam. Deyir, o səhə problemi yaratmır. Ki, problemi yaşayan mənəmək, sən nə bilərsən ki, mənim canımdakı nədir? Mən ağır işdə işləmişəm döyüşdən qabaq. İndi mən həmin işdə işləyə bilmirəm. Mən ayağımda 8 qəlpə yarası ilə gedib kubik daşıyıram. Bunlar oturub ruçka ilə adam idarə eləyir. Mən ruçka ilə idarə olunmalıyam. 90% 90%. Burada uşaqların 90% ailəni, hamısı uşaqların balalarını qoyub gedib döyüşə. Heç olmasa hörmət qoyur. Burada heç kim dalaşmağa gəlmir. Və hamı gəlib ki, 1000 nəfər cavab desin. Çıxsın desin ki, ay bala, sabahları bir su gün, 10 gündən, 1 aydan, 1 ildən sonra sizin işiniz həll olur. Deyən yoxdur. Vallahi yoxdur. Ha, ey! Maşinlikə iş görmür, nə kişi? Ay kişi sizə, çıxı, kişi sizə, mənim 300 manatımı alıb yemişsən, əcə. Hər dəfə 15 manat taksi, mən kasıb yetim var. Mənim dədə demişdir, anam işdir. Anam mən evdə bilir, şəhid olmuşam. Götürür mən, infarkt keçirir, va mənim anam. Dədəm də onun kimi. Bir gündə mənim kimdir, kimdir, iki nəfər infarkt keçirir. Allahın olsun, qeydətin olsun, hə. Ay 300, bir manat hansı kasıb, bir manat hansı qazin arasında pul vermişsən, hə. O vaxt da qazilərimiz yatır, papalini. Hamısı qolu qandallı yatırlar. Hamısı başına travma alırlar. Get da get onun yanına oturub mən yenə ehtiyatlara baxım. Sən mənim nəyimə lazımdır? Sən general ol mən. Sən bir mənə bir qram, mən bir hansısa bir papayın yatan qaziyə, qoç falan qaziyə köməkli yoxsa heç kimsən? Heç kimsən. A polis tanıyıram ki. Polis tanıyıram. Polkomikdə leytenantdır. Mahedi mən nə leytenantsa mahelə mənə döyüşə giriblər. Paspatron işçiləri. 3 nəfər. Qeyrəti kişi kimi oğlanlığından dolayı döyüşdülər. Ahirətə bir yaralandı, şəxsən onu özüm çıxartmışam. Şəxsən onu özüm çıxartmışam. İndi bu cür isə gələsi idi. Dəsi nəyəsə problem yəndi, ona qədər gəlmədi bura. Ha, söhbət ondan gedir ki, haqqımı istəyirəm. Haqq, ha, bir dənə kişi yoxdur, baba. Başı bağlı belə kişi yoxdur mu çıxar, ay, bu. Gəl mənə bu nətin haqqını ver. Ha, çıxsın, nənə çıxsam, ay, müdafiə naziri. Ay cənab polkovnik, ay cənab leytenant, ay cənab general, açıq da açıq haqqımızı istəyirik. Haqqımızı, heç kimin atasının pulunu istəmirik, heç kimin ailəsindən pulunu istəmirik.
Arda şimdiye kadar ailenle pul istemişim mi? İstemişim mi? Elbette ki yok. Ben borcumdur. Ben ama devletten borcumu istedim. Bana borcu var devletin. Bana ölene kadar borcu var. Ölene kadar bana borcu var. Ha buradan ayak kesilir. Buradan kesilir. Değil ki üçüncü grupsan. Ha bu tezden ayak bitecek burada. Tezden ayak bitecekse bana gelmesin. Gelmesin de buramda. Buradan iki, buradan bir. Ha böyle şey olur ha. Karışla şey ötürsün. Ha şey de parça metre çatın ondan ötürsün. Bu ne de ha? Ay hara gidip fikrimizi kime diye. Ha bu. Ay sen ha prezident. Bakır sen de yaya gidiyor. Ay sen ha prezidentin muhabini. Ay da akşam nazirin muhabini. Ay da akşam ha size. Sizden çok hoş eylem ki. Her şey yoluna koyarsa bu öz başlarlık bitsin parası.